Peyvənd vurdurdum. Amma o akademikdən sonra çox ciddi qızdırması oldu. Ondan sonra artıq imtina edib və özümün peyvəndlərlə bağlı araşdırmağa başladım, yəni ayrıcı olaraq. Çünki eşitdiyim çox şeylər var idi. Mən konkret faktiki peyvəndin əleyhinə deyiləm, amma mən bilmək istəyirəm ki, o peyvənd nədir. O peyvəndlər mənim üçün qapalıdır. Bizdəki peyvəndlər, mən səhiyyəyə inanıram, inanmıram. Ona görə o peyvəndlərdən bir dəfəli imtina elədim. Valideynlər istəyərsə, uşaqlarına vurulan peyvəndin istehsalçı şirkət haqqında və yaxud da istehsalçı ölkə haqqında, keyfiyyəti haqqında, onun lisensiyası haqqında hər bir valideynin haqqıdır və bu haqqda məlumatları dolğun şəkildə valideynlərə çatdırmaq immunizasiyanı həyata keçirən orqanın borcudur və bu haqqda informasiyalara onlar da malik olmalıdırlar. Ümumiyyətlə, vurdurmamışdan bir xeyli araşdırdıq. Çünki belə şayə var ki, dövlət peyvəndləri ziyandır, özəldə vurdurmaq lazımdır. Əslində, keyfiyyətli və keyfiyyətsiz peyvənd anlayışı bildiyiniz kimi mifdir. Çünki istənilən peyvənd istehsal edən firma və yaxud da ölkə Ümumdünya Səhiyyə Təşkilatının lisenziyasını alır. Ümumdünya Səhiyyə Təşkilatı bu proses zamanını daimi nəzarətdə saxlayır. Və bütün ölkələrdə demək olar ki, eyni tərkibdə, eyni keyfiyyətdə peyvənd istehsal olunur. Pakistanda dedilər ki, yəni cəmatın qorxduğu Hindistan istehsalı peyvənddir. Onun yalnız yeganə şey odur ki, hansısa elementlər onun içində çıxardılmır. Ona görə uşaq qızdırma verə bilir. Bu da çox normaldır. Yəni üşün ümumiyyətlə qızdırmanın olması normaldır. Ziyandan heç bir söhbət edə bilməz. Amma dedilər ki, bizdə Kanada peyvəndləri də var, Belçikada var. Onlarda pulsuzdur. Sizin seçiminizdən asılı. Hansı istəyirsiniz vurduraq. Bəzi uşaqlar ola bilər ki, onların hərarəti həddindən artıq yüksəyə qalxsın, orqanizm həddindən artıq kəskin reaksiya versin. Əslində, o zaman pis olardı ki, orqanizm virusa qarşı heç bir reaksiya verməsin. Bu deməkdir ki, orqanizm immun sistemi, belə deyək, müqavimət sistemi həddindən artıq zəifdir. Kimsə deyə bilər ki, məsələn, mənim uşağım peyvəndlənməyib, heç bu hallar baş vermir. Bu, ona görə baş vermir ki, o uşağın və yaxud da şəxsin ətrafında olan şəxslər immunizasiya olunub, onlar xəstəliklərə qarşı davamlıdırlar, belə deyək, silahlanıblar və onların olduğu ərazidə əslində bir təhlükə yoxdur. Avropada tətbiq olunan, mütləq tətbiq olunan peyvəndlər bizim ölkədə də tətbiq olunur. Kiçik bir istisna var, bu da insan papilloma virusu və meningokokdur ki, meningokok bizim ölkəmizdə çox az rast gəlinir.